Atarsam mən o səhifəni görüm, nə səhifəsi deyiləm. Kimsə məni çox biabırçı şəkildə süni intellektlə düzəldib şəkillərini paylaşır. Və bugün şikayət edəcəm. Çünki bir dəfə mənə atmışdılar. Xəbərdarlıq elədi. Nəsə başım qarışıq oldu, yadımdan çıxdı o söhbət açığı. Çox biabırçı şəkildə paylaşır. Çox biabırçı. Mən də bugün gedəcəm polis bölməsinə şikayətimi bildirəcəm. Bu ağıldı. Paylaşımları düşüb kəşfətə. Mən də verəcəm polisə. Anlam getir buradan. Spamlamaqla deyil ki, cəzasını çəkməlidir. Yaxşıdan spamladın, bağlandı. Təzən birdən yenə səhifə açdı, o biabırçı paylaşımlarını davam elədi. Allaha and olsun, bugün gedirəm şikayət eləməyə. Bəs də düşəcəm işin üstünə. Görüm o kimdir elə, nə istəyir, məqsəd nədir? Mənə atarsınız da, gözləyim bir şeydir, necə sizə deyim, girə bilmirəm, bir dənə səhifəm var. Girə bilmirəm də, elə bil ki, TikTok-a hal-hazırda. Mənə kimsə Instagramda skrin elib ata bilər. O, Nərmin, nə danışırsan?